Salam əziz müəllimlər, axşamınız xeyir. Mən sizin informatik müəllimiz Amin müəllim. Bugün sizə say sistemlərində vurma qaydalarını izah edəcəm. Yəni artıq birisinizi qəbul imtahanına say sistemlərin vurulması da düşür. İlk öncə başlayacağım elə onluq say sistemində. Məsələn, onluq say sistemində verilmiş 27 ədədini vuraq 36-ya. Görək, cavab necə eləyəcək? Mən necə ki, digər video dərslərimdə sizə onluq say sistemində toplama qaydasını izah etməklə digər say sistemlərin toplanmasını necə izah etdimsə bir qaydanı. Eyni vurmanı da o şəkildə edəcəm. Yəni, bugünə kimi vurmanın say sistem, digər say sistemində ədədlərin bir-birinə vurulmasının video dərsi olmayıb. Yəni, bu artıq ilk video dərs olacaq bu istiqamətdə. Baxaq, 6-6 vuraq. Deməli, yazıram 27 vurulsun. Neçə? 36 düzdür mü? Biz öyrənmişik ki, 6-nı 7-də vurur, elə 42, 2 yazırıq 4 yadda. 6-nı 2-yə vururuq 12, üstünə 4 gəlirik, eləyəcək 16. Sonra yazırıq 3 7 21, 1 yazırıq 2 yadda. 2 3 6, düzdürmü? 2 yadda 8. Bu formada 8-i bura yazırıq və 6-6 toplayırıq. Bura 2 yazırdıq, bura 7 yazırdıq, bura 9 yazırdıq. Bəli, bu formada öyrənmişik. Amma əslində bunun bir izahı var. Yəni bunun bir mənası var. Niyə bu şəkildə yazdı? İndi mən o mənanı sizə izah etməklə bütün say sistemində vurma qaydaların həmin bir qayda ilə sizə mən izah edəcəm. İlk öncə bunun ətəyinə onu yazaq. Yəni hansı say sistemində toplama qaydasını apardığın, vurma qaydasını apardığın yazım. Sonra mən sizə ümumi qaydanı izah edəcəm. Deməli biz toplama vurmanı aparırıq hansı say sistemində? Onluq say sistemində. İndi baxın. 6-nı 7-yə vuranı neçə eləyir? 42. Düzdür mü? Baxın. Bu 42-nin içərisində 10 neçə dəfə yerləşir? 4 dəfə. Düzdür mü? 4 dəfə yerləşir və mən 42-dən həmin o 40-ı çıxanda yerdə qalır 2. Düzdür mü? Bax, yerdə qalan qalığı yazıram bura. Həmin qisməti yazıram bura. Yəni 4 dəfə yerləşib. Say sistemin əsası 42-nin içərisində 4 dəfə yerləşib. Sonra gəlirəm bu tərəfdə. 2-ni vururam 6-ya. Neçə eləyir? 12. 4 də burada neçələdir? 16. Düzdür mü? İndi bu 16-nın içərisində 10 neçə dəfə yerləşir? 1 dəfə yerləşir. Düzdür mü? Mən bu 16-dan həmin say sistemin əsasını çıxanda qalır burada qalıq 6. 1 də yadda, çünki 1 dəfə yerləşdiyi üçün. Həmin o qalığı yenə yazıram bura və həmin 1 yaddan da yazıram bura. Aydın oldu? Baxın, yenə izah edirəm. 6-nı 7-yə vurur neçədir? 42. Düzdür mü? 42-nin içərisində say sistemin əsası, yəni 10 4 dəfə yerləşir. Elədi 40, 2 qalıq qaldı. Həmin qalığı bura yazıb, neçə dəfə yerləşdin yadımda saxlayıram. Sonra 2-ni vururam 6-ya, elədi 12. Həmin yadımdakı 4 də əlavə edirəm, elədi 14. 14-ün içərisində 10 1 dəfə yerləşdi, qalıq 6 qaldı. Həmin qalığı yazdım və həmin bir yaddan da yazdım bura. İndi baxın, 3-ü 7-yə vururam. Neçə eləyir? 21, düzdür mü? Bu 21-in içərisində 10 neçə dəfə yerləşir? 2 dəfə yerləşir. Və qalıq 1 qalır. Həmin yenə qalığı yazıram bura. Həmin o 2-ni yadda saxlayıram. 3 plus 2 neçə elədi? 6. Yadda ki, elədi 8. Düzdür mü? 8 10 aşmır ki? Yox. Yazdım bura həmin 8-i. Yazıram, formadan toplayıram. 2 gəldi bura, 7 gəldi bura, 9 da gəldi bura. Elədi neçə? 972. Gəlin kalkulyator hesablayalım. Görəyin, biz həmin 972-ni alırıq mı? Yazıram, neçədir? 27. 27 vurulsun 36. Neçə elədi? 972. Və biz həmin, gördüyünüz kimi, hasılı almış olduq. Deməli, biz yeni bir qaydanın, daha doğrusu əsl qaydanı izah etməklə, bildik ki, hər hansı bir onluq say sistemini götürdüm, onluq say sistemini vurmanı bu qaydada apardım və mən cavabı belə aldım. İndi bu qaydanı eyni ilə, bu qaydanı tətbiq eləyirəm 8-ci say sisteminə və hasılı hesablayacaq. Baxın. 8-ci say sistemində 27-ni vururam 36-ya. Bax, artıq mən bu hasılı harada aparıram? 8-lik say sistemində aparıram artıq bu hasılı. Yəni, 27-ni vururam 36-ya. Baxın indi. 6-6 yazıram bura. Yazıram 27. Vurulsun neçə? Vurulsun 36. Biraz diqqətli olmaq lazımdır. İndi baxın. 6-7 neçələdir? 42. Düzdür mü? Ah, vurmanı 8 say sistemində aparıram. 42-nin içərisində 8 neçə veriləşir? 5 dəfə, düzdür mü? Elir 5-8-im 40, nağdı 5 yadda saxlayıram, 5 dəfə veriləşdiyi üçün. 5-8-im 40, 42-dən 40-ı çıxanda 2 bura yazıram, 5 yadda saxlayıram. 2-6-12, düzdür mü? 5 də yadda 17,
17'nin içərisində 8 2 dəfə yerləşir. 17'nin içərisində 8 2 dəfə yerləşir. 16, yəni 17-dən çıxanda 16-nı bir burada qalıq qaldı. Həmin qalığı yazıram bura və belə deyim sizə, həmin o bir yaddan da yazıram bura. Yəni bir dəfə bağışlayın, 2 yaddanı yazıram bura 2 dəfə yerləşdiyi üçün. Çünki 17-nin içərisində 8 2 dəfə yerləşdi. Həmin o ikini saxladım yadımda. 17-dən 16-nı çıxdım. Bir burada qalıq yazdım, ikini saxladım yadımda. Və həmin ikini də gətirdim yazdım bura qabağına. İndi baxın. 3 7 neçə eləyir? 21, düzdürmü? 21-in içərisində 8 neçə dəfə yerləşir? Təbii ki 2 dəfə yerləşir. 21-dən çıxanda 16-nı. Qalıq nə qaldı? Qalıq 5 qaldı, düzdürmü? Bax həmin 5-i gətirib yazıram bura. Həmin o ikini saxlayıram yadımda. 3 1 3 vurar 2. Neçədir? 6. 2-də yadda 8. 8-dən 8 çıxanda 0 yazıram, 1 yadda. Həmin 1 yaddan da yazıram qabağa. İndi baxın, bunları toplayıram. 2 bu elədi, 6 bu elədi, 2 bu elədi, 1 də bu elədi. Düzdür mü? Elədi 12, 62. Gəlin 8-i say sistemində 27-ni vuraq 36-ya. Baxın, gəlib 8-i say sistemində, mən 8-i say sistemini seçirəm burada, 27-ni vururam 36-ya. Neçə elədi? 12, 62 elədi. Bax, gördük ki, eyni 8-i say sisteminə vuranda kalkulatorda eyni ədəd elədi. Aydın oldu. Yəni, çətinliyi çəkdiniz də birini də izah edirəm siz. Məsəl üçün, indi yazıram bura. 17 vurulsun 25. 8-i say sistemində vururam. Bax, 8-i say sistemində. Bura yazıram ki, unutmayayım. 5, 7, 35. Düzdür mü? 35-in içərisində 8 neçə dəfə yerləşir? 4 dəfə. Qalıq nə qalır? 32. 3 qalır. 3 yazıram, həmin 4-ü yadda saxlayıram. 5, 1, 5, 4 yadda elədi neçə? 9. Təbii ki, 8-i say sistemi 9 yoxdur. 9-un 8 çıxanda 1 yazıram, həmin 1 yaddan da yazıram bunun qabağına. İndi baxın, 2 etdim 14, düzdür mü? 14-ün isə 8 neçə yerləşir? 1 dəfə yerləşir. Və qalıq nə qalır? Qalıq 6 qalır. 6-nı yazıram və 1 yadda saxlayıram. 2, 1, 1, 1 yadda 3. 3-ü yazıram bura. Və hesabladım, neçə elədi? 473 elədi. Gəlin vuraq görə həqiqətən mi belədir? 17-ni gəlin vuraq 25-ə. Bunu silirəm, bunu silirəm. 17-ni vururam neçəyə? 25-ə. Neçə elədi? 473 elədi. Deməli, biz eyni ilə həmin ədədi almış olduq. Bax, bu da 8-i say sistemi vurulması. İndi isə gəlin ikili say sistemində vurma qaydasına baxaq. Çox sadədir ikili say sistemi. Deməli, 11 ikili say sistemində vurulsun 10 ikili say sistemində. Bərabərdir bu hasili ikili say sistemində tapmaq lazım. Baxın, yazıram 11 vurulsun neçə? Vurulsun 10. İndi baxın. 0-ı 1-ə vuranda 0, 0-ı 1-ə vuranda 0, 1-i 1-ə vuranda elədi 1, 1-i 1-ə vuranda elədi 1. Çox qutardı, cavab 1, 1, 0. Yəni, bu qədər sadədir ikili say sistemi vurulması. Yəni, bundan qorxmaq lazım deyil, qorxulu bir şey yox. Gəlin yoxlayaq, onu vuraq 11 ikili say sistemində, görək cavab nə eləyəcək. Gəlirəm, onu vururam 11-ə və cavab neçə elədi? Cavab həmin 110 elədi. Və yaxud gəlin başqasına baxaq. 11-i, 11-i vurağın 11-ə. Düzdür mü? 1-i 1-ə vuranda eləyəcək 1, 1-i vuranda eləyəcək 1, 1-i 1-ə vuranda eləyəcək 1, 1-i 1-ə vuranda eləyəcək 1. Düzdür mü? İndi baxın. İkili sayısını artıbları toplayıram. 1 gəldi düşdü bura. Birinci sıra 1 gəndi 2 eləyir. 2-dən 2 çıxanda 0 yazıram 1 yadda. 1, 1 yadda 2. 2-dən 2 sıram 0 yazıram 1 yadda. 1 də burada. Cavab neçə elədi? Cavab elədi 1, 0, 0, 1. Düzdür mü? Gəlin yoxlayaq. Gəlin yoxlayaq burada. Deməli, gəlin 11-i vurağın 11-ə. Neçə elədi? 1, 0, 0, 1 elədi. Bax, gördüyünüz kimi bu formada hesabladıq. Əsməndə, indi keçirik 16-lıq say sistemini vurmasına. Eyni qayda, bax, eyni qayda. Yazırıq A, yazırıq A, B, 16-lıq say sistemində. Vurulsun B, A, 16-lıq say sistemində. İndi bunun cavabını biz almalıyıq harda? 16-lıq say sistemində. Eyni qaydan tətbiq edəcəm. Alt-alta yazıram. Yazıram A, B, vurulsun nəyə? B, A-ya. İndi baxın, nə inirəm? 16-lıq say sistemində vururam. A-nı vuranda B-yə. Neçə eləyir? 110. Düzdür mü? 110-un içərisində 16 neçə dəfə yerləşir? 6 dəfə yerləşir. 6-nı yadımda saxlayacağım. Vuranda 16-ya 96 eləyir. Burada qalır nə? 14. Düzdür mü? 14 hansı tərəfdə 16-lıq say sistemi? 7. Və yeni yazıram bura və 6-nı yadda saxlayıram. A-nı A-ya vuranda eləyir 100. A-nı A-ya vuranda eləyir 100. Düzdür mü? 6 da yadımda. Elədi 106. 106-nın da içərisində
16 yerleşecek 6 dəfə. Ve 106'dan 96'ını çıxanda eləyəcək nə? 10, düz değil mi? 10'da A'dır. Yenə A yazacağım və 6 yadda saxlayacağım. Burada heç nə yoxdur, altında yazıram qabağına. İndi baxın, B'yi B'yə vuranda 121 eləyəcək. Və 121'in içərisində 16 7 dəfə yerləşəcək və 16'ını 7'ye vuranda eləyəcək 112, düz değil mi? Çıxacağım. Və burada mənim 9 qalığım qalacaq. Və həmin 9 qalığı yazıram bura və mən bu 7'ni yadımda saxlayıram. Gəlirəm bura, B'ni A'ya vururam. B'ni A'ya vuranda eləyəcək 110, düz değil mi? Yaddaşında da 7 var idi, eləyəcək 117. 117 içərisində yenə 16 yerləşəcək 7 dəfə. Eləyəcək 112, düz değil mi? İndi 117'dən 112'ni çıxanda nə qalacaq məndə? Qalacaq burada 5. Yenə yazacağım bura 5 və həmin bu 7 dəfə yerləşdim, 7'ni yadda saxlayacağım. Toplamağa heç nə yoxdur, 7'ni də gətirib yazacağım bunun qarşısına. İndi baxın, burada elədi bu 7, düz değil mi? Onun üstə gələndə 19, 19, 16'dan böyük elədiyi üçün 19, 16 çıxıram, 3 yazıram 1 yadda. 11, 1 yadda 12, 12, 16'lıq sayı sistemində S'dir və 7'ni yazıram bura. Deməli aldım cavabı 7 ise 3, 7, düz değil mi? Gəlirəm kalkulyatorumda, gəlirəm kalkulyatorumda, neyinəyəcəm? Yazıram A, B, vurulsun, B, A. Düz değil mi? Bərabərdir. 7 ise 3, 7 cevabını almış oluram. Əziz müəllimlər, baxın, siz say sistemlerinde vurma qaydasını öyrənmək için həmin say sistemlerinde toplama qaydası da bilməlisiniz. Özünüz de gördüğünüz kimi toplama yerinə gəldikdə artıq mən həmin say sistemin toplama qaydasını öyrətdim. Həmçinin mən Yamaşın Tətis Mərkəzi YouTube kanalında say sistemin toplanmasıdır, say sistemin keçidlərdir və bunlar haqqını vizləsizlərdə yerləşdirmişəm. Baxın, bu da bizim qəbul imtihanımıza əlavə edilən say sisteminin vurulması. Gördüğünüz kimi burada çox da çətin bir şey yoxdur. Sadəcə biz qaydalar yaxşı öyrənməliyik ki, sabah qəbul imtihanı getdikdə belə bir problemlərlə qarşılaşmayaq. Oldu, hər kəsə uğurlar, inşallah videodan yararlanarsınız.